bugün Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz rayonu istiqamətində açılmış artilleriya atəşi nəticəsində mülki şəxs həlak olub. Qafqaz infosuna da məlumat veririk ki, həmin şəxs Tovuz rayonun Ağdam kənd sakini, 1944-cü il təvəllüdlü 76 yaşlı Əzov Əziz İzzətoğludur. Mülki əhalini ağır silahlardan atəşə tutmaq erməni faşizminin və barbarlığının əyanı təzahürüdür. Bundan əvvəlki dövrdə də ermənilər yaşayış məntəqələrimizi davamlı şəkildə ağır silahlardan atəşə tutublar. Bunun nəticəsində mülki vətəndaşlar həlak olub. Əhalinin təsərrüfatına, mülklərindən yaşayış məkanına, infrastrukturuna ciddi ziyan vurulub. Beynəlxalq İctimaiyyət ATƏT-in Minsk qrupu həmsədrləri Ermənistan hərbi bölmələrinin dinc azərbaycanlı əhalini hədəfə götürməsinə reaksiya verməli və ciddi qınamalıdırlar.